Həmidovlar ailəsinin Zəfər bayramında zəfəri dünyaya gəlib. Həmidovlar ailəsində bugün iki qat bayramdır. Ömrünü hərbiyə həsr etmiş vətən müharibəsi iştirakçısı Vüsalın zəfər günündə zəfəri dünyaya gəldi. Bugünkü günə təsadüf etdiyini gözləmirdi. Çox xoşbəxtik ki, bu günlərim zəfər bayramı olduğu günə həsr olundu təsadüfdən. Və ona əsasən də biz axşam öz ailəmizlə oturduq, qərarlaşdıq. Dedik, övladımızın adını zəfər qoyaq. İnşallah bizim zəfər balamız da dövlətinə, xalqına, millətinə layiqli övlətlərdən olar. Maraqlı məqam isə ondadır ki, ailə son bir aya qədər oğlan deyil, qız övladlarının olacağını gözləyirmiş. 8 ayına qədər bilməmişik ki, oğlandır. Biz qız gözləyirdik. Bugün doğulduğuna görə özü qazandı adı. Misala bugündə ondan böyük hədiyə yəqin ki, ola bilməz. Hərbiçi qardaşımızın zəfər günündə 00:05-də oğlu dünyaya gəlib. Oğlumuzun çəkisi 3 kilo 50, boyu 50 santimetrdir. Əməliyyatımız cərrahi yoluna icra edilmişdir. Ana və körpənin vəziyyəti kafi qiymətləndirilir. Səbinə Həsənova, Vasif Miradəmoğlu, Südabə Sabirqızı, ARB Xəbər.